Cənab xanım, bu il yenə də Azərbaycana belə deyək, turistlərin axını baş tutdu. Əsasən də ərəblər ön sırada oldu, yəni Azərbaycana gələnlərin içində. Amma bütün bu turistlərin gəlməyi, Azərbaycana baş çəkməyin fonunda yaranan əsas söhbətlər isə ərəblərin Azərbaycanlı bəzi xanımlara olan münasibəti və bizim bəzi xanımlara onlara olan münasibəti oldu. Yəni, çox müzakirə olundu və sizin baş rəhbərdə olduğunuz qazetdə də bu problem tez-tez işıqlanırdı. Bugün istəyirdik bu məsələ ilə bağlı sizin fikirlərinizi öyrənək. Ümumiyyətlə, son dövrlər nə dəyişib və bizi nə məcbur edib ki, xanımlarımız, bəzi sözsüz bəzi xanımlarımız açıq şəkildə intim əlaqəni belə deyək, pul qarşılığında ərəblərə göz qabağında təklif edirlər. Bugünkü gün düzdür, biz inkişaf eləmiş turizm, turizm bizə güclü inkişaf eləyib, bizdə hər bir ölkədən axın güclüdür. Ancaq ərəblərin axını məni qani eləmir. Nə mənada qani eləmir? Birinci, ərəblərin Azərbaycana gəlib, öz pulum var deməkləri, yəni pulu ilə insanları alçatmaq, küçələri zibilləmək, natəmizlik yaratmaqda bərabər, hansısa restoranlarda, kafelərdə, hətta ticarət obyektlərində çəkinmədən az yaşlı qızlarımıza olunan təklifləri mən qəbul edə bilmirəm. Bu, bir neçə gün öncə gənci mol ərazisi deyilən bir ünvanda dayanacaqda dayanmışdım, birdən böyük bir hayqı gördüm. Yaxınlaşdım, mən də təbii ki, maraqlandım ki, bu nə səsküydü. Baxdım ki, bir polis nəfəri yerdə oturan bir qızcığazı götürüb aparmaq istəyir. Araşdırdım ki, nə məsələdir? Qız başladı, uşaq o vəziyyətdədir ki, elə bil ürəyə dayanacaq bu saat. Soruşdum, nə məsələdir? Dedi, bəs polis bacımı apardı, indi də məni aparmaq istəyir. Deyirəm, qalx ayağa görüm, sən nəyinirdin ki, səni polis apar? Deyir ki, bəs mən qələm satıram, anam xəstədir, atam rəhmətə gedib ona görə. Mən deyim, sən məktəb oxursan, sən az yaşlısan, sən indi bu yaşda sən neçə yaşın mı? Deyir, 4-cü sinifdə oxuyuram, yalandan da bir məktəb adı mənə çəkdi. Mən deyim, sənə aparacam, ananı da baxacam, görüm anan nədir, nə vəziyyətdədirsə, biz səni ictimailəşdirib, sənə köməklik göstərərik. Qızı və polisə təkid etdim ki, onun bacısını da çağır. Bacısı da 6-cı sinifdə oxumalıdır eyni zamanda. Qızı da çağırdım, gətirdilər qızı maşından düşürdülər. Baxdım, o da acılız bir uşaq. Polisə deyirəm, bunları niyə siz aparsınız? Dedi, ay xanım, onlar düz danışmırlar. Bəs biz bunları görmüşük ki, ərəb keçir, ərəbin əlindən öpür, bir qılçasına sarılır ərəbin və orada da o ərəblər də baxmırlar ki, bunların yaşı azdır, çoxdur. Başqa-başqa təkliflər olunur. O 5 manat, 10 manatın civarında da. Yəni, az münasibət olur. Münasibət olur. Siz bunu ictimailəşdirin, siz bu haqda danışın ki, biz artıq qarşısını ala bilmirik. Və biz onları çəkindirmək istəyəndə əhali gördüyünüz kimi bizə qarşı maneçilik törədir və biz də bunun qarşısını ala bilmirik də. Yəni, bu az yaşlı qızları qorumaq üçün hansısa bir qurum deyək, hansısa orta məktəblər deyək, hansısa necə deyim, məktəbdən kənar bir ictimai qurum olmalıdır ki, bu uşaqları nəzarət eləsinlər ki, bunlar az yaşlıdırlar. Heç mən razı deyiləm, nəinki az yaşlılar, çox yaşlı qızlarımız da belə lap yaşlı, yetkinlik yaşına çatmış qızlarımız və 50-60 yaşında xanımlarımızın başqa millətin kişiləri ilə münasibətlərini mən bilirsiniz necə baxıram? Mənim millətimin kişisini alçaltmaq kimi baxıram da. Yəni, mənim millətimin necə kişisi yoxdur ki, əgər siz hansısa bir seks xarakterli nə isə istəyirsinizsə, bizim Allah şükür, Azərbaycan kişiləri 25-30 il bundan öncə başqa ölkələrdə at oynadırdılar da, belə götürürdü. Sizcə nə dəyişik? Azərbaycanlı kişilər Ukraynada, Rusiyada, Belarusiyada, Qazaxıstanda, Ermənistanda. Hər, belə deyək, bəyimiz orada bir 3-4 görüşdüyü xanım vardı. Amma İndi elə bir dövr yaranıb ki, yəni bayaq dediyim kimi, məsələn, Tarbuq deyilən ərazidə biz bunu açıq şəkildə görürük, şahid edirik. Xanımlar, belə deyək, çox çəkinmədə bərbad bir vəziyyətdir. Bəli, çəkinmədə. Sizcə nə dəyişdi cəmiyyətdə? Nə dəyişdi cəmiyyətdə? Mənə elə gəlir ki, qadınların gözü açıldı. O, üzr istəyirəm, o
belə kobud formada deyəcəm, dəfələrlə üzr istəyirəm, o zəncirdən qılınan buzov kimi bizim qadınlarımız azadlığa düşdülər. O azadlıq da bunları çaşdırdı. Bilmədilər ki, hansı istiqamətdə getsin. O toplamağa gedən buzov ki, yer tapır ki, ac qalır, bir hara üst tutsun. Və bugünkü gün xanımlar o vəziyyətə düşdülər, çaşdılar və bilmirlər ki, hansı addım atıb necə irəli getsinlər. Ancaq o vaxtı kişilər çox peşəkarlıqla bunu eləyirdilər. Elə balansı saxlayırdılar ki, evdəki xanımlarıdır, ailə, uşaq ataya ideal bir ata kimi baxırdı. Halbuki atanın hansısa bir istirahət yerində, Kislovodskidə, Soçidə, haralardasa özünün istədiyi qədər əyləndiyi xanımlar var idi. Sizcə bu situasiya yenidən geri qayıdacaq? Yəni bu xanım, bəzi dırnaqarası xanımlar yəni səhv olduğunu anlayacaqlar, yoxsa getdikcə daha da vəziyyət? Əksinə, o xanımlar getdikcə cəmiyyətə sübut eləmək istəyirlər ki, onlar düzgün yoldadırlar. Bugünkü gün hər zaman deyirdilər ki, uşaq ailənin güzgüsüdür. Ancaq bugünkü gün ailənin güzgüsü olan biləcək uşaqlarımız barmaqla sayıla bilər. Çünki bugün uşaq cəmiyyətindir. Bugün uşaq televiziyanın bəhrəsidir, ətraf mühitin bəhrəsidir, baxdıqları serialların bəhrəsidir, yəni məktəbin bəhrəsidir. Əgər mənim oğlum məktəbə gedirsə, onun müəllimi deyirsə ki, oxumaq deyil, əsas oxumaq deyil, əsas insanın şansıdır, gedib biznesmen olub, çox-çox prezidentlərdən imkanlı ola bilərsən. Bunu məktəbdə müəllim aşıladırsa uşağı, bəli, bəli, olub belə bir şey. Yəni o uşağa mən 100 gün evdə deyim, bala dərs oxu, savad lazımdır, odur, budur. Uşaq deyir, mama sən heç nə bilmirsən. Müəlliməmiz deyir ki, oxumadı, altının maşını da var, Reyhan müəllimənin, o da var, bu da var, bu da var. Deyir, savad lazım deyil.